Bugün Şirvan şəhərində şəhid Ramil Əliyevin ad günü qeyd edilib. Tədbir Azərbaycan Respublikasının dövlət himni ilə başlayıb. Tədbirdə şəhər icra hakimiyyətinin nümayəndələri, şəhid ailələri, Qarabağ qaziləri, media nümayəndələri və şəhər ictimaiyyəti iştirak edib. Tədbir zamanı şəhidimizin qəhrəmanlıq yolundan bəhs edilib və əziz xatirəsi yad edilib. Sonda şəhidimizin adına bişirilmiş tort kəsilib və vətənpərvərlik musiqisi ilə tədbir başa çatıb. Allahumma salli ala Muhammed və ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. Şəhidlərimizin içərisində Kərbəla Ramil var. Əgər o fəxr edirsə Müslüman Azərbaycanı var. Biz də sevinirik, fəxr edirik, yəni o mənada ki, bizim də Kərbəla Ramilimiz var. Hakkında kitaplar yazar, dastanlar diyen azdı. Kahramandır. Kahramanlığını da Allah ona layık bilir. Üzül istiyem ona sözüme göre. Şehadet ona kısmet eder. Biz de ana için ağırdı, bacı için ağırdı. Ancak Allah dercahında şehitliğin məqamı, elə bir məqamdır ki, ona herkes kısmet olur. Allah rahmet eylesin. Ben çok danışa bilmeyeceğim. O günleri yadımızdan çıxmır bizim. Sadece olarak o günleri dilə gətirəndə bizim için həqiqətən ordumuzu korusun. Ordumuzda olan müstəyinatlarımızı korusun ki, onlar bizləri qoruyub. Allah onları var eləsin. Ramil qardaşımız günlərin bir günü Qulaman anayla danışanda dedi, ana sən bir qurban deyərsən. Mən bu döyüş yoldaşlarımla təxris olub gəlində birgə bizə gələcək, birinci bizə gələcək. Məhzsən o günü qurbanı kəsərsən. Qulaman ana Allah qurbanı qəbul eylədi, o Ramil oldu. Şəhidlik Ramilə qismət oldu. Allah şəhidliyə Ramili layiq gördü. Ramil, səni bugün mən təbrik edirəm. Sən cənnətdəsən. İnşallah biz dünyamızı köçədəndə sən bizi qarşılayarsan. Biz Ramilin döyüş yoldaşıyıq. Bircə yaşamışıq orada olanları, orada keçirdiyimiz günlər bircə görmüşük məhz bu uşaqlarla. Oh,